Salam, hər vaxtınız xeyir olsun. Bugün sizlərlə dadlı, ləzzətli sacda əsil fəsəlinin hazırlanmasını paylaşacağım. Əgər videomu bəyənsəz, bəyən düyməsinə basmağı, məni dəstək olmaq üçün kanalıma abunə olub videomu yaxınlarınızla paylaşmağı unutmayın. Keçək hazırlanmasına. 2 ədəd fəsəlinin xəmirinin hazırlanması üçün bizə lazımdır. 1 kilogram un, 1 çay qaşığı duz, apardığı qədər su. Qatları yağlamaq üçün yarım kilogram kərə yağı lazımdır. Keçək hazırlanmasına orta bəriklikdə ələ yapışmayan xəmir olmalıdır. 1 kilogram unu qaba əlavə edib, üzərindən 1 çay qaşığı duz əlavə edib, yavaş-yavaş su əlavə edərək orta bəriklikdə xəmirimizi yoğururuq. Xəmiri təzgaha alıb bu şəkildə yaxşıca yoğururuq. Yoğurduğumuz xəmiri 6 bərabər hissəyə bölürük. Mən lavaş edəcəyim üçün xəmiri artıq eləmişəm. Böldüyümüz xəmirləri kündə edirik. Hazırladığımız kündələrin üzərini örtüb 5-10 dəqiqə dincəldirik, rahat yayılsın deyə. Beş-on dəqiqə keçdikdən sonra dəzgaha azacıq un əlavə edib kündələrimizi yaymağa başlayırıq. 3 kündədən 1 ədəd fəsəl hazırlayırıq. Yaydığımız kündələrin üzərini örtürük qurmasın deyə. Yarım kilogram yağı əridirik. Yaydığımız 3 ədəd lavaşını üzərini yağlayıb üst-üstə yığırıq. Üst qatı da yağlayırıq. Yağladığımız xəmirləri bu şəkildə qatlayırıq. Gördüyünüz kimi bu şəkildə də burub, üzərini süfrə ilə örtüb 10-15 dəqiqə gözlədirik. On 15 dəqiqə keçdikdən sonra üzərinə azacıq un əlavə edib yenidən yayırıq. Gördüyünüz kimi bu şəkildə yaydıqdan sonra oxlovla deşiklər atırıq. Tən ortasından da kiçik bir deşik açıb, yaxşıca qızdırılmış sacın üzərinə əlavə edib bişməyini gözləyirik. Bu sırada üzərini yaxşıca yağlayırıq. Ola bilər bu qədər yağ sizə çox gəlsin, amma inanın ki, yağı az olduqda dadı yaxşı olmur. Əsil fəsəli bu cür nə yağla hazırlanmalıdır. Ara sıra fəsəlini qaldırıb yoxlayırıq bişib-bişməməyini. İstədiyimiz kimi qızardıqda, çevirib o biri üzünü də bişiririk. Çevirdikdən sonra yenə yağlayırıq. Digər üzü bişdikdən sonra fəsəlini götürüb üzərinə biraz daha yağ gəzdiririk. Və hazırdır. İnanın ki, çox dadlıdır. Xırçıltılı, çox ləzzətli olur. Mən şirin çayla çox sevirəm fəsəlini. Şirin çaysız da çox dadlıdır.
Əgər videomu bəyəndiyisəniz, bəyən düyməsinə basmağı, mənə dəstək olmaq üçün kanalıma abunə olub videomu yaxınlarınızla paylaşmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə hələlik.